Baş nazir Əli Əsədovun Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərlərinin və Abşeron rayonunun ərazisində xüsusi karantin rejiminin sərtləşdirilməsi ilə bağlı əlavə tədbirlər barədə qərarında nəzərdə tutulan iş və xidmət sahələrində fəaliyyət göstərən şəxslər istisna olmaqla digər şəxslərin 2020-ci il 6 iyun saat 00:00-dan 8 iyun saat 06:00-a dək yaşayış yerlərini və ya olduğu yerləri tərk etməsi qadağan edilir. Hazırda bir çox insan söz gedən şəhərlərdə çalışsa da başqa rayon qeydiyyatındadırlar. Sərt karantin rejimində regionlara getmək istəyənlər qayıda bilməyəcəklərindən narahatdır. Biqaz xəbər verir ki, qəzet Azın suallarını cavablandıran Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov bildirib ki, həmin şəxslər növbəti həftədə paytaxt Bakıya və qeyd edilən şəhər və rayonlara qayıda bilməyəcəklər. Onlar regionlara gedə bilməzlər. Regionlardan da paytaxta gələ bilməzlər, deyə İbrahim Məmmədov qeyd edib.